Yaratdığı komik və dramatik rollarla yaddaşlarda qalan, oynadığı obrazları tamaşaçılara sevdirən xalq artisti Səhvuş Aslan, uğurlu fəaliyyəti ilə yanaşı ailə dramının ən təsirli səhnəsini yaşayan aktyor kimi də xatırlanır. Sənətkar deyilən bəndə hər şeyi bacarmalıdır. Yeri gələndə güldürməyi, yeri gələndə ağlatmalı, yeri gələndə özü ağlamalı. Çünki ürəyi böyük olan sənətkar hər şeyi bacarmalıdır. Səhvuş Aslanın uşaqlıqdan musiqiyə böyük həvəsi var idi. Tarı qoltuğuna vurub, hər gün dərsdən sonra pionerlər evinə gedirdi. O vaxt 3-cü sinifdə oxuyurdu. Tarı çox sevirdi. Amma dram dərnəyində gedən Hacı Ağad adlı dostu teatrın gözəlliyindən o qədər danışdı ki, bir gün ona qoşulub dram dərnəyinə yollandı. İlk məşqlər, ilk tamaşalar və ilk rol. Beləcə gələcəyin məşhur sevimli aktyorun taliyi və həyat yolu müəyyən olundu. Siyavuş teatrda və kinoda elə rollər oynayıb ki, bu əvəzsizdir, bu şübhəsizdir. Bunu mən bir Elxan Qasımov kimi, Elxan qardaş kimi, dostu kimi, onun ən yaxın dostlarından biri, dahi sənətkarımız Həsən Ağa Turabov. Biz nə vaxt ünsiyyətdə olanda arada deyirdi Elxan, Siyavuş ayrı kişidir. O mərd oğlandı, əsl dostu. O rekomendasiya verdiyi insan doğrudan da uzun illər keçdi. Biz Siyavuşla Həsən Ağadan sonra da dostluq elədik. Biz bulvarda bizim yerimiz vardı, gəlib otururduq, söhbətlər edirdi. Siyavuş bizlə bir kursa qəbul oldu oxumağa ayın üstə. Partiya tarixi o vaxt Sovet dönəmində ən gözəl, ciddi dərslərdən biri idi. Həsən müəllim adlı, Allah rəhmət olsun, bir var idi, dedi. Kim mənim dərsimdən xoşu gəlmirsə, çıxsın, geçsin, qulaq asın. O məruzə eləyir də. İnistə Azərbaycan dilli olanlar da deyir, leksiyası var da, leksiya. Siyavuş durdu, çıxdı, getdi. O gedən kursdan çıxdı, getdi. Həmin kursudur ki, Şəfiqə Məmmədova, Arif Babayev, Nazim Ağayev. Onun ciddi rolları da vardı. O çox istəyirdi tragediya oynasın, faciə oynasın. Çünki göstərsin ki, mən hər şeyi bacar. Diktiyasında, artikulyasiyalarında kəmkəsir yoxudur. Bir gün Arşın Mağlan tamaşasının premierası zamanı Lütfəli Abdullayev xəstələnir. Səhvuş Aslan teatrın rəhbərliyindən xahiş edir ki, Vəli obrazını əzbər bildiyi üçün ona Lütfəlini əvəz etməyə icazə versin. Başqa yol yox idi. Lütfəlini əvəzləyən Səhvuş həmin rolun öhdəsindən layiqincə gəlir. Səhvuş Aslanın adı artıq afişalarda parlayırdı. Tamaşaçılar onun adına tamaşalara gəlirdi. Yavaş-yavaş kino dəvətləri başlayırdı. Teatrda bir-birinin ardınca təkrarçı, eyni səpkili komik rollar oynayan aktyor kinoda bəzən faciəli obrazların öhdəsindən belə məharətlə gəlirdi. Onun taliyinə yazılmışdı da sevilmək. Yəni, abayəni var idi bu adamda, cəlb edirdi, istedad var idi bu adamda. Və ona görə də onu sevirdi tamaşaçılar. Onun oynadığı rollar düzü daha çox komik rollarıydı və hamımızın gözümüzün qabağında dururlar, amma Siyavuşun özünün həyatda ola bilsin ki, müşahidə edən adamlar üçün o daha çox özünə qapanmış bir adamıydı. Və nə yaxşı ki, onun eyni zamanda təkcə komediya aktoru kimi yox, ciddi aktor kimi də onu indi filmlərdə çəkməsələr də, amma teatr tamaşalarında məsəl üçün Hamlet əsərində Poloniyanı oynayıb. Siyavuş Aslanla mənim bir neçə, deməli, başqa əsərlərdə də görüşlərimiz olub. Onlardan birincisi Evləri Köndələn yardı. Pazarkom Nadiri rolunda oynayıb. Akademik taxtın? Nə akademik? Ha, akademik. Ha, tapmışam deyəndə. Necə yəni? İkisinə zəng elədim. Hə. Gedilər Kabaptirovka gedib. Hara gedib? Kabab, Komandirovkaya. Bizim kinoda işləyən aktyorlardan əksəriyyətin var ki, adlarını çəkə bilərəm, onlar sənətə böyük hörmət edirlər. 8-də deyirsən, 8-də gəlirlər, saatlarla çəkiliş meydançasında dözürlər, otururlar, çünki bilirlər ki, sənət yaradırlar, sənətə qulluq edirlər. Onlardan da biri
terbiyeli, qanacaqlı aktöre ait da Allah onun dünyasını versin, mən deyə bilmərəm. Olan hamısından biri də Siyavuş idi. Heç inanmırdın ki, Siyavuş gəlib vaxtında kostümlərin göysi Muxtar Maniyev deyilə idi. Dediyim ki, Məlik Dadaşov deyil, Həsən Məmmədov deyilə idi, Rasim Balayev deyilə idi. Səməndər də şuluq Səməndər deyilə idi. Siyavuşun o bir baxışı vardı, birdən efirə, kameraya düz baxa bilirdi. Ya belə deyə, bu sözü birinci dəfə işlədirəm, bir rejissor kimi, aktör kimi. Kameranın içinə düz baxa bilirdi. Ora baxıb qorxmurdu. Adam var, biraz belə oynayır, sifətin başqa cür eləyir, gözün qaçıdır. Ora baxıb danışanda o qədər təbii danışırdı ki, əzizlərim, o qulaq asmaq olurdu. Ağabalanın üçü, Allah rəhmət eləsin. Həmdullanın qırxı, Allah rəhmət eləsin. Bizim hamımızın hörmət elədiyimiz bazı müdiri Qamboyun, Allah ona da rəhmət eləsin. Kişi ölməyim hələ. Böyük oğlunun kişi toyun deyirəm. Allah bari eləsin. Yaxın dost olduqları Hacıbaba Bağırovun ona xəyanət etdiyi, teatra rəhbər gəlmək üçün arxasından iş çevirdiyi bildirilir. Siyavuş Aslan buna görə neçə illik dostundan küsərək Akademik Milli Dram Teatrına gedib və ömrünün sonuna qədər Hacıbaba Bağırovu dindirməyib. Onlar dost olublar, axıra qədər də daxildə dostudurlar, daxildə. Hacıbaba da o xarakter vardı ki, idarə eləyə bilərdi teatrə. Musiqili komediya teatrını idarə elədi. Yəqin ki, bu seçim tək özlərindən olmuyub. Götürək adın qoyaq nazirlik, mərkəzi komitə. Ona görə də Siyavuş sərbəst insanıdır. Mən inanmıram ki, Siyavuş kabinetdən kimisə qovub çıxada bilsin. Kiməsə yox deyə bilsin. Siyavuş Aslan. Ad da gözəldir. Aslanovdur. Mənlə çəkilən vaxtlar Siyavuş Aslanov. Amma Hacıbaba bacarardı onlar yəqin. Ona görə də onların arasında incirlik oldu. Çox aktyorlar da elə var. Hacıbaba ilə Siyavuşun sənətə heç bir mani olmadı. Gördünüz də o vaxt danışmaya hicran tamaşasında onlar dahi bir şey yaratdılar. Bayaqları söhbətdə əsnasında siz dediniz ki, film. Aslında o film deyil, o teatrın bir parçasıdır. Amma onu filmdə adlandırmaq olar, onu əsərdə adlandırmaq olar, onu sərbəst çocuğu elədir. Siyavuş Günlən, Hacıbaba və üçü də dahi idi. Həmin anda, həmin vaxtda onlar üçü də sənətin ən yüksək zirvələrinə qalxmışlar. Dedilər, hicran xanım mı? Yox. Yoxdur. Aa, gedib xəstələrə bıb-bıb. Nə? Xəstələrə bıb-bıb. Bıb-bıb nə var, hə? Bir baxmağa. Bir baxmağa də. Bıb-bıb. Hə. O sən də əli ətəyindən uzun gəldi üstümə. Siyavuş məsəl üçün hicran tamaşasında Nəsibə xanım, Hacıbaba, bir də bunun səhnəsi var idi. Belə pəltək danışmağı onu heç birinə deməmişdi. Birinci dəfə səhnədə. Onlar özləri gülürlər. Bilmirəm, indi biz sənəkdə işləyənlər onu lenti qabağa, dala verib, stop kadr eləyib baxa bilirik. Onlar özləri gülmək tuturdu ki, bu niyə eləyir? Deməyib bunlara ki, mən əbəbəbə eləyəcəyəm belə, mən onu göstərə bilmərəm. Çünki aktör kimi göstərərəm, amma Siyavuş səviyyəsində göstərmək olmur. Sözün əsl mənasında dahi aktyorudur. Təsəvvür edin ki, Siyavuş neçə ildi yoxdur. Amma onun haqqında verilişlər edirsiniz, onu xatırlayırsınız. Xalq onun sözlərini elə qəbul edirdi ki, elə bir senari müəllifi, yazıçı yaddan çıxır. Mənim sizi bura yığmaqda məqsədim odur ki, sizinlə işləmək çox çətindir. Sizdən adam olmayıb, olmayacaq da.
Bəyin Oğurlanması filmində rejissor Vaqif Mustafayev Muxtar Maneyevə Siyavuş Aslanı o bilmədən həqiqətən şillə ilə vurmasını tələb edib. Çəkiliş alınıb, amma bu hərəkətinə görə Siyavuş Aslan Vaqif Mustafayevdən küsüb və onu heç vaxt bağışlamayıb. Sağ ol Mustafa, sağ ol, sağ ol. Utanmırsan? Nədən? Ayıbdır sənə üçün. Nə? Oğlumu evləndirirsən, mənə xəbər eləmirsən, hə? Kim dedi sənə? Həmin o şillədə, təbii şillədə aktyorlar var, özləri deyirlər ki, sən məni qəfildən vur, mən oynaya bilim. Bir şillə ilə heç nə olmur, amma təbii alınır. Siyavuş Aslan çox mərd və alicənab insan olub. Həyatda ciddi və zarafatı sevməyən adam idi. Yaxın dostları belə onunla sayğılı və ehtiyatlı davranıblar. Siyavuşla bizim maraqlı deməli, müsiyyətlərimiz olub və yadıma gəlir ki, günlərin bir günü biz məşq edirdik. Mən də dayanmışdım, nəsə o da oturmuşdu. Danışırdıq, mən öz sözümü deyirdim, izah edirdim ki, nə istəyirəm. O baxdı, baxdı, mənə deyirdi ki, Allaha qurban olun, deyir. Ona baxır, deyir, istedadı verir, mənə boyu verir buna. Gənc həmkarları ilə həddən artıq mülayim davranırdı, dəstək olurdu. Hətta bir çox hallarda onların problemləri üçün nüfuzundan istifadə edərək məmurların yanına gedirdi. Siyavuş Aslan həyatda yalnız bir qadını sevib. Bu da həyat yoldaşı sevilən aktrisa Ofeliya Aslan idi. Musiqili komediya teatrında işləyən cütlük elə orada da tanış olub bir-birlərini sevirlər. Amma elçilikdə qızı vermirlər. Siyavuş Aslan qızı qaçırdır və onlar ailə həyat qururlar. Çingiz və Eldar adlı övladları dünyaya gəlir. Ardan gedir. Sözünüzü gör, tanış olayım. Söz subay olmağına subayam. Amma çoxdanın kişisiyəm. Bir müddət sonra cütlüyün arasında söz-söhbət yaranmağa başlayır. Münasibətləri gərginləşir və onlar ayrılırlar. Deyilənlərə görə ayrılmalarına əsas səbəb Siyavuş Aslanın xəyanəti olur. Onlar ayrılsalar da teatrın arxasındakı bir evdə yaşayırlar. Cütlük bir evin içində illərlə küsülü qalırlar. Bu, Ofeliya xanıma çox pis təsir edir. O, psixoloji problemlər yaşayır. Siyavuş Aslan isə yaxın adamların məsləhəti ilə Ofeliyanı müalicə almaq üçün ruhi xəstəxanaya aparır. Mən onun özündən əvvəl rəhmətli həyat yoldaşından çox yaxın olmuşam. Mən qəzetdə işləyəndə, mediada işləyəndə çox təsadüfən rəhmətlik bizim demək redaksiyamıza gəlmişdi. Elə girən kimi sağda mənim oturduğum otaq idi. Otaqda da heç kim yox idi həmin vaxt, mən tək idim. Bu anda qapı açıldı və mən təbii ki, Ofeliya xanımı o dəqiqə tanıdım. Girdi içəri, dedi ki, bəs mən müsahibə vermək istəyirəm. Qayıtdı ki, mənim sənə danışacağım nüanslar ola bilsin ki, səni həm təcrübləndirsin, həm də ola bilsin ki, sən məni burdan qovasan. Dedim, siz nə danışırsınız? Elə bir şey olarmı? Bu mümkün olan bir şey deyil. Nə danışsanız mənim üçün maraqlıdır. Qayıtdı ki, bəs mən bunu kimə danışıram, məni dəli adlandırırlar. Mənə dəli kimi baxırlar. Sözümü yarımçıq qoyurlar çox vaxt. Mənə deyirlər ki, sən aparaq xəstəxanaya. Axı, mənim özümün asılı deyil. Dedi, məsələ ondadır ki, mən başqa bir qüvvələrlə kontaktayam. Və onlar mənə müəyyən informasiyalar ötürürlər. Məsələn, sənin haqqında da mən müəyyən informasiyalar deyə bilərəm. Amma dedi, indi yox. Hə, qayıtdı ki, bəs qeyri-adi qüvvələr var. Biz tək deyilik, bizdən də əlavə, bizim yanımızda, sağımızda, solumuzda canlılar yaşayır. Və bu canlılarla mən dialoq qururam. Onlar mənə hər şey əvvəlcədən xəbər verdi. Sonra dedi ki, bəs məni belə incitdilər, belə oldu. Siyavuş mənə xəyanət elədi. Ondan sonra mən çox depressiya halı yaşadım. Mən inanmazdım ki, o məni bu şəkildə məni yəni aldadar. Və dedi, ən dəhşətlisi odur ki, o bunu mənim üzümə dedi. Yəni, etiraf elədi, gizlətmədi, dedi mənə. Mən də elə bir qadınam ki, həyatda dedi, onu bağışdım. Mən çox çalışdım ki, əşi olub, kişi xeyladı, aktyordu, artistlərdi. Olur belə şeylər, dedi, yox. Yəni, bizim danışığımız olmuşdu, o mənə söz vermişdi əvvəldən ki, o məni heç vaxt mənə xəyanət eləməyəcək. Və onun demək, xəstələnməsini belə başa düşdüm ki, ağır depressiya düşməsinin əsas səbəbi Siyavuş rəhmətliyin ona xəyanət etməsi olub belədir, yəni özünü dediyisiniz. Siyavuş öz həyat yoldaşını çox sevirdi, Ofeliya xanımı. Ofeliya xanım da bizlərdəndir. Yəni, Dahir Rıza Əfqanlının qızıdır, Bədura Əfqanlının qızıdır. Bizim kino aləmində mən artıq 60 ildir bir kinodayım. Və
görürüm ki, onların necə böyük hörmətləri vardı. Onların ailələri, mən deyərdim ki, bəlkə bir ekspert kimin dediyim söz bilmirəm nə dərəcədə olar. O ailəni də sənətə qurban verdi. Bilərək yox. Bəzən deyirlər, Siyavuş ailədə ciddi olmalıydı, başqa. O sonsuz dərəcədə evlatlarını sevirdi deyə. O gecə gündüz sənətdə işləyirdi, xalq namıdır. Üzdə olan insanıdır. Siyavuş Aslan ata kimi də xoşbəxt deyildi. Oğlu Çingiz Aslan haqqında mətbuatda yaxşı olmayan xəbərlər dolaşırdı. Xəbər gəldi ki, bəs Siyavuşun oğlu bilirsiniz, səfil həyat tərzi keçirir, soyuqda qalıb, blokda yatır. Təbii ki, bu xəbər alan kimi biz onu gətirdik. Mən onu, dedim, özü çıxdı verilişə, dedim, mənim sözüm var. Ailəsinə səslənmək istədi, üzünü görmədiyi, balasına səslənmək istədi, hansı ki o üzünü də görməmiş. Bəlkə də görmüşdü, balaca olanda ola bilər görür. Yəni, heç bir fəaliyyət göstərməmişdi o uşağın böyüməsi üçün onun bir 10 qəpik belə xeyri olmayıb. Və qadın da deyəsən sonra ərə getmişdi, ailə qurmuşdu, başqa, deyəsən başqa ölkədə yaşayırlar onlar. Ya biz istədik ki, onun qızın da evladından əlaqə yaranması təmin edək ki, onlar heç olmasa buna sahib çıxsınlar, bu küçədə qalmasın. Və bu müddətə qədər biz onu bir müəssisədə yerləşdirdik. Hətta mən onun otağına televizora qədər xahiş elədim, televizora qədər qoydular. Yəni, ideal onun üçün şərait yaratdılar. O mənə söz verdi ki, o müəssisədə, orada dövlət müəssisəsidir, orada çoxlu sayda insanlar, məsələn, yaşayırlar. Mənə söz verdi ki, orada narahatçılıq yaratmayacaq, özünü yaxşı aparacaq, içki içməyəcək və s. Bir 10 gün o sözün üstündən tutdu, durdu. 10 gündən sonra məhsədə mənə zəng elədilər ki, məs. Elgiz bəy, artıq mümkün deyil bu insanı burada saxlamaq. Çünki içki gətirir, demək, spirtli içkini keçirir paltonsuz içindən. Orada olan insanları da cəlb edir, gəlsinlər, bunlar bir yerdə içsinlər və orada məsələn bir nizamsızlıq yaradır. Dedilər ki, bəs biz bunu saxlaya bilməyəcəyik. Mən yenə görüşdüm onunla, tapdım onu. Artıq o çıxmışdı oradan, axşam da gəlməmişdi. Və axtardıq biz onu, mən onu tapdım. Bakı ticarət mərkəzi. Sumun elə bir ki, arxasında. Demək, getdim, mən onu tapdım, oturmuşdu yerdə, yenə də həmin vəziyyət, yenə bütün üst başı, nə gündə, suyun içində, zibil qabının yanında, amma belə vəziyyətdə. Ay, çıqız, niyə belə eləyirsən? Axı, biz səni yerləşdirdik, isti yeməyin, qəşək yatacağın, tərtəmiz, hər şey yüksək səviyyədə, yeməyimə qədər səni hökumət verir. Sən niyə belə eləyirsən, axı? Nəsə şey elədi ki, hə, bəs belə olmadı, helə oldu, güyə ki, nə bilim, kimsə bunu şərə salıb, orada kimsə bunun üstünə nağıl danışdı. Dedim, Çingiz, bax, bu həyatı insan özü seçir, özü üçün. Sən bu həyatı seçmişsən, səfil həyatı seçmişsən, bu düzgün yola gəlmirsən. Yəni, özün bilərsən, indən sonra necə istəyirsən, elə də yaşa, qardaş. Yəni, bir Allah şahidi ki, mən o rəhmətliklərin nətərlə xatirəsi üçün mən əlimdən gələdim. Mən, bilirsiniz, onlar onu o qədər çox istəyirdi. Ofeliya xanım ondan nəfəs alır deyə. O, bilirsiniz, hər dəfə ki, yıxılanda, ay, bulvarda, məsələn, xəbər gəlirmiş ki, Ofeliya xanım özü danışırdı ki, xəbər gəlirdi ki, bəs Çingiz yıxılıb, Çingizə nəsə olub? Bilirsən, deyir, necə qaçırdıq, Siyavuş bütün deyək, işini bıraxır, mən qaçırdıq, deyir, onun dalınca, deyir, o bizə, deyir, nə qədər zülüm, zülüm, ey zülüm, deyir, o bizə nələr yaşatdı. Deyir, 1 milyona evi satıb, 1 milyona satıb Siyavuşdan qalan evi, gedib bulvara, başlayıb orada özünü göstərməyə, aa, buna bu qədər bulmuşsun. 1 milyon satılan evin 1 milyon pulunu bulvarda qoyub, kimə verib, kim aparıb, nə tər olub, özündə başqa heç kim bilmir. Demək, bir gün, bir gün mənim 1 milyon pulum var, səhər mənim 10 qəpik pulum yoxdur, gedim özümə çörək alım. Təsəvvür edirsiniz, Siyavuş bəydən qalan nə vardı, samısını dağıtdı. Hər şeyi dağıtdı, heç nə qalmadı. Onların çox arxitekturlu binada gözəl şahmatı klub tərəfində evləri var idi. Sonra bu funikulyonun yanında böyük bir obyektin altını götürmüşdü rəhmətlik. İndi o vaxtı milyon, indi oranın heç bəlkə də 10 milyon qiyməti var. Hə,
Hamısı satıldı, hamısı dağıldı, heç nə qalmadı. Biz o vaxt Çingizin məsələsinə bağlı dedilər ki, yoldaşınla barışmaq mümkün deyil, xox ailəli ondan sonra belə. Dedilər ki, heç olmasa uşağınla onun görüşünü təmin eləyək, heç olmasa uşağını görsün. Yazıqdır da, insandır. Ona görə bizə Eldar lazım idi. Biz onu axtardıq və bizə məlumat verdilər ki, o ölkədə yaşamır. Oğlunu da tanıyıram, oğlunu tanıyıram. O vaxtı mən mediada çalışanda onun oğlu Bakıya gətirmişdi, Sam Yusif. Adı elədir də, Sam Yusif, düzdür mü? O dini mahnılar oxuyan, çox məşhur, bəli, dünyaca məşhur Sam Yusif. Onu Azərbaycana, Bakıya o gətirmişdi, bax. Siyavuşun rəhmətliyin oğlu, Siyavuş müəllimin oğlu. Onda biz tanış olduq. Çox səviyyəli, çox tərbiyəli, yüksək intellektə sahib olan bir şəxsdir. Çox heyf, çox təəssüf eləyəm ki, bax, o, yəni ki, onun qardaşı, bax, belə başqa cür insandır yəni. Siyavuş Aslan ailəsinə, həyat yoldaşına münasibətinə görə özünü günahkar bilib qınayırdı. Ofeliya üçün hər şey edirdi. Bəlkə günahını yuyar deyə bazarlığına qədər daşıyıb yaşadıqları eyni mənzildəki otağa gətirirdi. Amma qadın qəlbi bağışlamırdı ki, bağışlamırdı. Ömrünün axırına qədər də belə oldu. O bunu, bu da özünü bağışlamadı. Mən bunu Siyavuş müəllimə danışdım. Bütün bizim bu söhbətləri hamısını danışdım ama heç başını yerləyirdi elə belə, başını sağdaşa. Elə bil ki, günahkar kimi özünü hiss eləyirdi. Həqiqətən, ümumiyyətlə mən görürdüm ki, Siyavuş bəy çox belə çox əziyyət çəkirdi bu məsələlərdən dolayı. Son elə bil ki, günlərində ancaq Ofeliya xanım arzulur. Dedi ki, biz görüşəcəyik. Dedi ki, biz görüşəcəyik, az qalıb dedi. Sonra dedi, yox. Hələ bu arada biz düz babamızda insan idi. Yəni ki, amma mən sizə yenə də deyim ki, elə öləndə o ancaq elə Ofeliya xanım, ancaq belə məsələn günahkar kimi özünü hiss eləyirdi. Çox istəyirdi ki, Ofeliya xanım onun yanında olsun. Kaş ki, onun yanında olardı. Kaş ki, ona dəstək olardı. Bax, belə bir şeylər var. Ancaq Ofeliya xanım. Başqa bir insanın adını mən eşitmədim ki, o çəksin. Əgər sən hansısa peşəni daşıyırsansa özündə, sənin şəxsi həyatın, həyəcanların ora aid olmamalıdır. Yəni, tamaşaçının nə vecinə ki, sən tutaq ki, şəxsi həyatda problemlərin var, dərdin var, sərin var filan. Siyavuş o mənada, əlbəttə ki, başqa aktyorlar kimi o da elə o cür yanılır. Çıxırdı tamaşaçı ilə Müsiyyət Dilonda, janra uyğun oynayır deyilirdi. Yəni, o öz sənətinin təzahürlərində onu üzək vermirdi. Amma onu yəni səhnə arxasında, kadr arxasında görən adamlar, tanıyan adamlar görürdülər ki, bu adam dərddə adamdır. Və bu mənada, yəni mən onunla çalışdığıma görə və mənim yadımdadır ki, biz evləri köndərən yarın davamını çəkəndə evləri göydələn yar. Siyavuş yenə orada da çəkildi. Üstündən onun 30 il keçmişdi. 30 il təbii ki, o ağırlaşmışdı. Beyni bir qədər yəni şey yüklənmişdi. Biraz çətin yadda saxlayırdı mətnləri filanları. Amma susanda da Siyavuş tutaq ki, baxanda da yəni həmən Siyavuş idi. Sadəcə yaş artıq öz işini görmüşdü və bu və həyat, keçirdiyi həyat, həyatındakı olan o dramatizm, məqamlar, döngələr filanlar özünü təbii ki bildirirdi.